Rəqəmsal dünyamızda jurnalistikanın ayrıca yeri var. Xəbərsiz bir günümüzü belə təsəvvür eləmək çox çətindir. Bu sürət dünyasında yetərlidir ki, Instagrama, Twittera, TikToka hər hansı bir məlumat yerləşdirilsin və bu məlumat bir neçə dəqiqə ərzində bütün dünyanı əhatə eləsin. Və bütün bu sürətin qarşısında düzgün PR taktikanı seçmək özü bir ustalıq tələb edir. Məlumat yığcam, eyni zamanda əhatəli, operativ və ən əsası faydalı olmalıdır. Bunu zaman, oxucularınız və istifadəçilər tələb edir. İndi xəbər almağın yeri və məkanı yoxdur. Yetər ki, mobil qurğu üzərinizdə olsun. Maraqlı və yaradıcı kontentiniz olsa, izləyicilər sizin arxanıza gələcək. Müasir bankçılığın ünvanı Rabitə Bank olaraq biz də bu vacib layihəyə dəstək veririk. Media sahəsində çalışan və ya gələcək karyerasını bu sahədə görən gənclər, rəqəmsal dünyada jurnalistika təlimlərimizə sizi də dəvət edirik.